bəziləri fərqli bir söz deməyə çalışır, ancaq ağzında bişmədən, çiy şəkildə ünvanına çatan həmin söz sahibinin başını ağrıdır. Xalq artisti Faiq Ağayev isə sözü tərəssündə çəkməmiş kiməsə vermir. Qalmaqalı sevmədiyini hər zaman dilə gətirən sənətçi şov-biznesdəki xaosu da kənardan izləyib müqayisələr apardığını söylədi. Eyni zamanda xalq artistinin sənət yenilikləri də var. Türkiyəli sənətçi Müşərrəf Akayın verilişinə qonaq olan xalq artisti Faiq Ağayev elə mövzu açılmışkən, Türkiyə şov biznesi üçün mindərədən su gətirən əmkarlarından danışdı. Hər insan işə gedəndə evdən fikirləşir ki, ruzisini qazanacaq. Biz müğənnilər də eynən. Amma mən hansı bir hərəkət eləyəndə onun pul tərəfini ilk əvvəl ölçmürəm. Türkiyədə miqyas daha böyükdür, qazanc imkanı da daha böyükdür. Və Avropanın astanasıdır. Bəlkə ona görə bizim müğənnilərimiz bu qədər can atırlar. Pis bir şey görmürəm, amma əfsus bu son 15 ildə heç bir belə böyük uğur qazanan ifaçımız olmayıb. Bizimkilər orada gedib, Hande Yener kimi, Tarkan kimi, bilmirəm, Aleyna Tilki kimi, ya Ajda Pekan kimi bir yer tutmaq istəyirlər. Bu da mümkün olan iş deyil. Türkiyə şov biznesinə daxil olmaq üçün 40 qapıdan keçib, divlərlə üz-üzə gəlsən də, yerli şov biznesə xaricdən daxil olmaq daha asan görünür. Bizdə Mananov əməkdar artisti oldu, Azərbaycan vətəndaşı oldu və Mananov digər Azərbaycan vətəndaşları kimi istədiyi məclisdə gedir, iştirak edir, dəvət olunduqda pulunu qazanır, ruzisini qazanır. Burada biz daha qonaq verilirik. Biz öz çörəyimizi daha asanlıqla bölürük özgələrlə. Hər deyilən sözlə oynasaq, uşaq kimi onda bizdə bir şey alınmaz. Biz alovuq buzla oynasaq, uşaq kimi dualarımız qəbul olunmaz. Türkiyə sırf kapitalist qanunları ilə bu şov biznes sektoruna da yaxınlaşdığından çətin olur bizimkilərə. Nə qədər də böyük sənətkar və ya maraqlı bir səs olsa, o ən əsas vacib amil deyil. Vacibdir ki, şirkət sənlə maraqlansın, şirkət sənə pul buraxsın. O da ki, bizdə baş vermir. Bizimkilər şirkətlərə pul verirlər, əfsus. Bəzi sahələrdə olduğu kimi şov biznesdə də yararsız ifaçılar sayəsində xaosun yarandığını etiraf edən sənətçinin maraqlı müqayisəsi də oldu. Bu təkcə bizim sahəmizlə bağlı deyil ki. İndi istənilən birisi özünə psixoloq deyir, dietoloq deyir, bilmirəm, istənilən sahəsinin hər şey şünası olur. Eynən də müğənnilikdə, musiqidə bir çox yararsız, peşə baxımından yararsız insanlar dolaşıb gəzirlər, nəsə etmək istəyirlər, amma əgər yararsızsansa, nə inəyəcəksin? Bizim sfera elə sferadır ki, siz heç həkimin yanına getmirsiniz bizə müraciət eləyən kimi. Ürəyin ağrıyanda həkimə gedirsən, amma qəlbin, könlün ağrıyanda həkimə getmirsən, musiqi dinləyirsən, kitab oxuyursan, kinoya baxırsan, konserti seyr edirsən. Biz elə bir sahəyə ki, insanın atasına, anasına, həyat yoldaşına, uşağına demədiyini bizlə bölüşür, mahallarımızla bölüşür. İllərlə qəlbimlə oynamısansan, de, nə deyişəcək möhtacam desən. Faiq bəy, şov biznesdəki xaosu biraz sakitləşdirmək, qaydasına salmaq üçün sizcə idarəçiliyə ehtiyac varmı? Xeyr, bu fərdi sənətdir. Bu, misal üçün, futbol deyil ki, 11 nəfərin üzərində bir məşqçi olsun və bütün strategiyanı, taktikanı o görüb, hansısa peşəkarlara göstəriş versin ki, bunu belə elə, bunu belə. Bu, fərdi sənətdir. Biz xor deyilik. Xorda hə, bir konsertmeyster olar, orkestrda hə. Amma müğənnilər arasında ilk əvvəl yeniliyi axtarışıdır. Bu xalqın musiqisini öz əsərlərində, öz ifa etdiklərində daşımaqdır, bu mütləqdir. Başçı olsa nə edəcək?
deyəcək ki, ay filan kəs bayağı mahnı oxuma, deyəcək sən kimsən, oxuyuram da özüm üçün. Bir qədər yaşlı nəsil gənc müğənniləri addım başı topa tutmaq üçün fürsət axtarsa da, xalq artisti Faiq Ağayev hər zaman cavanlara dəstək olduğunu dilə gətirdi. Görürsünüz ki, mən zaman-zaman cavan müğənnilərlə bərabər oxuyuram, onları iştirak etdiyim tədbirlərə aparıram, televiziyaya verilişinə dəvət alınanda özümlə cavan bir müğənni aparıram. Əksinə, mənim üçün onlar informasiya mənbəyidir. Xatırlamaq səni istəmirəm heç, illərlə qəlbimlə oynamsan sən de. Mən təkcə televiziyaya baxıb və ya radioya qulaq asıb və ya internetlə hansı xarici belə deyə, ölkədə fəaliyyət göstərən müğənnilərin nə etdiklərinə baxmaqla kifayətlənmirəm. Mən bizim cavanlara da qulaq asıram. Heç vaxt heç bir qoca, əgər söhbət rəqabət daşıyan bir sahədən gedirsə, bu dövlət işi deyil. Burada rəqabət lazımdır. Əslində, dövlət içində də rəqabət lazımdır ki, ən yaxşısını gərək qoyasan irəliyə. Rəqabət olan yerdə cavanla bərabər olmaq lazımdır. Cavanlar gəlib onu bəhanə gətirirlər ki, ay, bizə böyüklər imkan vermir. Heç kimin qabağında durub oksigenini kəsmirik. Heç kimin. Heç kimin, bilməm, evinin gedib işığının rubilnikini söndürmürük. Studiyada bilməm, səs yazma vaxtı gəlib partlayış eləmürük. Televiziyada gəlib kameran qabağını tutmuruq. Gedişdə. Konfliki, qalmaqalı sevmədiyini hər zaman etiraf eləyən Faiq Ağayev vaxtını bəzilərindən fərqli olaraq işə və sənət yeniliklərinə sərf edir. Nənləri axşam saat 8-də girdim studiyaya. Dün səhər saat 6-da studiyadan çıxmışam. 10 saat İş. Bir albomluq mahnılar hazırlanır. Heç ağlınıza gətirmədiyiniz bir müəlliflə çalışmağa başlayacağım. Bundan qabaq bizim iş birliyimiz olmayıb. May ayına inşallah söz verirəm ki, hamımızın sevə-sevə təkrar-təkrar dinləmək istədiyiniz bir mahnını bütün o sonradan gələcək çalışmaların bir vitrin mahnısı kimi təqdim eləyəcəm inşallah. Kimlə işləyirəm, nə barədədir mahnı soruşmayın, sadəcə adını deyəcəm. Gözüm dəyməsin sənə. Biz də sonda Faiq Ağayevə yaradıcılıq uğurlarının hər zaman bol bəhrəli olmasını arz edirik.